ASTV sədri Arif Alşanova sui-qəsd edilməsi iddiası ilə bağlı məhkəmə prosesi sona yetib. Azərbaycan cəmiyyəti bu prosesin gedişində ictimaiyyətdən gizlədilmiş xeyli maraqlı məlumatlar ala bilib. Məsələn, məlum oldu ki, ölkənin büdcədən maliyyələşən əsas telekanalının rəhbərinin Şamaxı rayonunda təxminən 6 milyon manatlıq torpağı var imiş. Bundan başqa, onun Quba, Xızı, Zərdab, Sabirabad, Xanlar rayonları ərazisində də torpaq sahələri var. Astudy az saytının verdiyi xəbərə görə, ASTV sədri yaşayış binaları tikib mənzil satışı ilə də məşğul olurmuş. Günün səsi info saytı isə Alışanovun yaxın ailə üzvlərinə aid olan mülklərin siyahısını yayıb. Alışanovun qızı Nigar Alışanovanın adına Bakıda yerləşən Yusif Vəzir Çəmənzəmənli küçəsində 8 ədəd evin olduğu müəyyən edilib. ASTV sədri qızının adına Şamaxının 4 müxtəlif yerində torpaq sahələri də üzə çıxıb. Alışanovun digər qızı Aynur Aşırbeyova da 2009-cu ilin fevral ayında Şamaxıda 12 daşınmaz əmlak alıb. Alışanovun bacısı qızı Cəfərova Nülufər Vidadi qızının adına da Şamaxı rayonunda 4 daşınmaz əmlak var. Alışanovun iddiası əsasında başlanmış məhkəmə isə nəhayət ki yekunlaşıb. Bakı Ağır Cinayətlər Məhkəməsinin yekun qərarı ASTV sədrinin istəyinə uyğun olub. Alışanova sui-qəsd cəhdində bulunan 3 nəfərə üst-üstə 52 il müddətinə həbs cəzası verilib. Alışanov məhkəmədə qaldırdığı iddiada bildirmişdi ki, Şücaət Ələşbərov adlı makler 2 nəfərlə əlbir olaraq onu öldürmək istəyilmiş. Şücaət Ələşbərovun vəkili İman Həsənov isə məhkəmə zamanı bildirmişdi ki, Alışanovun qaldırdığı iddiaların heç bir əsası yoxdur.